Mənim adım Nicat Xankişiyev Fuad oğlu. Çox gözəl. Xankişiyev Nicat Fuad oğlu. Demək, Qusar rayonu Samur qəsəbə kənd tam orta qəsəbə məktəbinin qabaqcıl və nümunəvi şagirdi. Bir daha səni təbrik edirik. Uğurların bol olsun, maliyyətlərin bol olsun. Hər zaman vətənimizin başını uzadır. Çağdaş təhsil komandası olaraq biz keçən dəfə gəlmişdik. Məktəbimizdə qabaqcıl şagirdlər, əlaçılar, şeir deyən, şeir yazan, nümunəvi şagirdlərin adlarını götürmüşük. Onlardan bir də sənsən. Təbrik edirik, qoçaq balamız. O gün olsun ki, ali məktəbə qəbul ol, vətənimizin başını uzadır. Biz istəyirik səninlə bağlı söhbət aparaq, səninlə bağlı çəkdiyimiz çəkilişi Çağdaş Təhsil həm YouTube kanalında, həm təhsiliyenlikləri.saytında işıqlandıraq. Qoca Pala, gələcəkdə inşallah hansı sənətin peşənə sahib olmaq istəyirsən? Polis olmaq istəyirsən. Bax, polis olmaq arzusu səndə nə vaxtdan yarandı? Kimə baxıb polis olmaq istədin? Biz bilirik ki, atan hərbiçidir və dövlətimizin mənafeyi uğrunda çalışır, qanunlarını qoruyur, sərhədlərimizi qoruyur və ona görə də yəqin ki, sən də istərdin ki, polis olasan, atan kimi sən də dövlətimizin qanunları üçün, dövlətimiz üçün çalışasan, düzdürmü? Hə. Təbrik edir, inşallah arzu edir ki, öz arzularına çatasan. Neçə qardaş bacın var? İki bacım var. Adları nədir? Gülər Kəmalə. Gülər Kəmalə. Onlar neçə sınıfda oxuyur? Gülər birinci sinifdə, Kəmalə bağçaya gedir. Bağçaya gedir. Onlar da səni kimi yaxşı oxuyurlar mı? Yaxşı bilirlər mi? Və bacılarına köməklə edirsən mi? Ən çox sevdiyin müəllimlər hansı müəllimlərdir? Xəyalə müəllim. Xəyalə müəllim. Bizim bu çəkilişimiz vasitəsilə Xəyalə müəllimə nə deyə bilərsən? Sağ ol deyirsən mi? Hə, sağ ol. Təşəkkür edirsən mi? Biz də sənə təşəkkür edirik. O gün olsun ki, ali məktəbə qəbul ol, vətənimizin başınızı elə, bundan da yüksək adlara layiq görür. Təşəkkürlər. Gözəl bala, sənin adın nədir? Gülər. Neçəsini oxuyursan? Birinci. Birinci sinifdə. Sən də qardaşın kimi fəal şagird olmaq istəyirsən mi? Bəli. Biz də arzu edirik ki, sən də fəal şagird olasan, sənin haqqında da gözəl çəkişlər eləyək. Sənin adın nədir, gözəl bala? Kəmalə. Kəmalə bala. Təbrik edirik. Uğurlarım bol olsun, nailiyyətləriniz bol olsun. Sən də qardaşın kimi, bacın kimi inşallah yaxşı oxuyasan. İnşallah. Sən böyüyəndə kim olmaq istəyirsən? Həkim. Həkim olmaq istəyirsən. Arzu edirik ki, gələcəkdə həkim olasan və bütün Azərbaycan xalqımıza gözəl xidmət edəsən. Uğurlarım bol olsun, nailiyyətlərin bol olsun. Təqdim elə, gözəl bala. Adın nədir sənin? İmamquliyeva Xəzər Zöhrəb qızı. Çox gözəl. İmamquliyeva Xəzər Zöhrəb qızı. Qusar rayon Samur qəsəbə. Tam orta məktəbinin qabaqcıl və nümunəvi şagirdi. Bir daha səni təbrik edirik. Uğurların bol olsun, maliyyətlərin bol olsun. Hər zaman vətənimizin başını ucaləsən. Çağdaş təhsil komandası olaraq bir müddət əvvəl sizin məktəbinizdə olmuşdur. Məktəbinizdə olduğunuz müddətdə qəzetimizin xüsusu buraxmış olan jurnalda sənin adını qeydmişdir. Sənin adını, bax gördüyünüz kimi, hörmətli tamaşaçılar, bu Çağdaş Təhsil qəzetinin xüsusu buraxılışında qabaqcıl şagirdlərin adlarını işıqlandırmışıq. Onlardan da biri bizim gözəl balamızdır. Gözəl balamız münasibətlə səni təbrik edirik. Jurnal düşmə münasibətlə uğurların bol olsun, nailiyyətlərin bol olsun. O gün olsun ki, ali məktəbə qəbul olasan, vətənimizin hər zaman başını uzadəsən. Ondan da yüksək adlara layiq görəsən. Gözəl balanı sən sinifdə oxursan hal-hazırda? Dördüncü sinifdə. İnşallah gələcəkdə böyüyəndə hansı sənətin peşənə sahib olmaq istəyir? Kim olmaq istəyirsən böyüyəndə? Müşşiskadır. Həkim, həkim, jurnalist, polis. Kim olmaq istəyirsən? Həkim. Həkim. İnşallah. Arzu edir ki, gələcək həkim olasan, vətənimizin başınızı edəsən, ən gözəl sahədə çalışasan. Nailiyyətlərin bol olsun, hər zaman vətənimizin başınızı edəsən. Və məktəbdə ən çox sevdiyin müəllimlər hansılardır? Müəllim Gülnəz. Gülnəz müəllim. Bizim bu çəkilişimiz vasitəsilə müəllimə nə deyirsən? Nə deyirsən? Səyidə müəllimədir, Gülnaz müəllimədir, sonra Yaşar müəllimdir. Başqa hansı müəllimlərə sağ ol deyirsən, təşəkkür edirsən? Məlahət müəllimədir. Biz o müəllimlərin hər birinin öz adımızdan sağ ol deyirik, dərin təşəkkürünü bildiririk. Sonra müəllimi. Hansı müəllimi? Ziba müəllimi, Gülnaz müəllimi, Aynur müəllimi. Çox gözəl, o müəllimlərə də sağ ol deyirik, sənə də sağ ol deyirik, təşəkkür edirik. İnşallah onların hər zaman başını uzadırsın. Sağ ol. Nənə, bir daha təbrik edirik, ay nənə. Uğurlarım bol olsun, nailiyyətlərim bol olsun. Bu günləri bizim gözəl balamıza jurnalını gətirmişik.
Adınız nədir, nənə? Məlahət nənə. Məlahət nənə. Məlahət nənə, gələcəkdə nəvənizə nə arzulursunuz? Qoy xoşbəxt olsun, muradlarını çatsın. İnşallah. Xoşbəxt olsun. Bizə baxın, ay nənə, üzü bizə çöndərin. Neçə nəvəniz var, ay nənə? 9 nəvəm var. 9 nəvəniz var. Nəvələrinizin hər birinə arzu edirsinizmi ki, ali məktəbə qəbul olsunlar? İnşallah. Biz də sizə arzu edirik ki, hər zaman övladlarınızın, nəvələrinizin gözəl günlərini görəsiniz. Gözəl xəbərlərini eşitəsiniz. Çox sağ olun. İnşallah. Təbrik edirəm. Bunun da yüksək adlara layiq edirsiniz. Çox sağ olun. Allah razı olsun. Çox gözəl. Əliyeva Ləman İlkin qızı. Demək, Bakı şəhəri 310 nömrəli tam orta məktəbin qabaqçı və nömrəli şagirdi. Bu çəkilişimizi səndən ikinci dəfə də aparırıq, ikinci dəfə çəkilişlər aparırıq. O gün olsun ki, inşallah ali məktəbə qəbul olasan və vətənimizin başını hər zaman uz edəsən. Bundan da yüksək adlara layiq görüləsən. İnşallah uğurlarım bol olsun, nailiyyətlərim bol olsun. Bir çağdaş təhsil komandası da hər zaman sənin uğur və nailiyyətlərini işıqlandırmağa hazırıq. Sən bir dəfə sənin haqqında, sənin uğur və nailiyyətlərin haqqında danışdıq. Şagirdlərə aşıladıq, şagirdlərə verişlərin bağlı danışdıq. Amma istəyirəm ki, daha geniş şəkildə danışaq. Lisə sinifdə oxuyursan hal-hazırda? 8-ci sinifdə oxuyursan. 8-ci sinifdə oxuyursan. Gələcəkdə hansı sənətin peşə sahib olmazsın? İkinci qrupa verəcəm. İnşallah. Amma ixtisasın nə olmaq istəyirsən? İxtisasım. İqtisadiyyatçı, müəllim, həkim. Həkimi seçmək istəyirəm. Arzu edirik ki, onda ikinci qrupa getməkdə fikrim var, dördüncü qrupa getməkdə fikriniz var və ən əsası iki qrup arasında seçim eləmək istəyən ən çox həkim olmalısın. İnşallah arzu edirik ki, həkim ixtisasına peşəsinə yiyələnəsiniz və inşallah əhalimizə, cəmatımıza, bizim Azərbaycanımızın xalqına gözəl xidmət edəsiniz. Qocaq balamız, demək sənin adını bu həm də biz Çağbaş Təhsil Qəzetinin xüsusi buraxılışı olan jurnalımızda verəcəyik inşallah, işıqlandıracaq. Nailiyyətlərin çox olsun. Bax, burada bizim çəkilişimiz vasitəsində özündən zəif oxuyan şagirdlərə nə deyə bilərsən? Yəni, oxumaq deyirəm. Oxumaq daha yaxşıdır. Universitetə qəbul olmaq daha yaxşıdır. Neçə qardaş bacısınız? İki bacı, bir qardaş. İki bacı, bir qardaş. Bacının adı nədir? İlkay. İlkay xanım. O harada oxuyur? Ali məktəbə qəbul olmaq. Olmaq. Bəs qardaşın? 6-cı sinifdə oxuyur. 6-cı sinifdə oxuyur. Nümunə olur mu sizə? Yəni, baxırmı, siz kimi yaxşı oxumağa çalışırmı? Bəli, oxuyur. Yəni, bacın yaxşı oxuyur, yoxsa qardaşın yaxşı oxuyur? Qardaşın, yəni, bacın pis oxuyur, eləmi? Yox, o da yaxşı oxuyur. Çox gözəl. İnşallah arzu edək ki, hər ikisi ali məktəbə qəbul olar. İnşallah sizlə bərabər, hər üçünüz də atanızın, ananızın başını uz edərsiniz. İnşallah uğurlarınız bol olsun, maliyyətləriniz bol olsun. Mən istəyirəm səndən vətənpərvər mövzusu haqqında söhbət aparaq. Bugünkü gündə bizim şəhidlərimiz, milli qəhrəmanlarımızla bağlı, o cümlədən bizim erməni işğal altında azad olmuş rayonlarımızla bağlı. Aparaq mı olmuyoruz o söhbət? Demək, bizim bildiyiniz kimi torpaqlarımız erməni işğal altından azad olunubdur. Və onda rayonumuz azad olunubdur. Onlardan istəyərdim ki, hansılarda olasan, bax, gələn ki, çəkilişlərimizi sənə dəvət edəcəyik inşallah. Orada bizlə bərabər çəkilişdə olasan. Hansında istəyərdim olasan? Şuşada. Şuşada. İnşallah. Və bildiyiniz kimi Şuşa şəhəri əsasını Fərhalixan qoyubdur, bu ayət qalası olubdur. Şuşa şəhəri Azərbaycanın dünyanın ən ündü olan şəhərlərindən, ən gözəl yerlərindən biridir. Və Şuşa şəhərində olan ən gözəl yerlərindən biri haradır? Cıdır düzümüzdür. Və Cənab Prezidentimizin siyasət nəticəsində torpaqlarımız azad olundu və o cümlədən orada gözəl festivallar keçirildi. Gördünüz də yəqin ki. Və inşallah arzu edək ki, sənlə bərabər, sənin bacınla, qardaşınla bərabər inşallah gələn çəkilişlərimizi inşallah Şuşa şəhərində olaq. Amma mən səni bizim Kəlbəcərimizə, Laçınımıza da dəvət eləmək istəyirəm. Bizim
kameramanımız ve fotomuhbirimiz Talih Bey de Laçındandır. Benim adım Üsal Kəlbəcəri, ben de Kəlbəcərdənəm. Ve istəyirik ki bizim zonamıza, bizim bölgəmizə sizi dəvət edək. Oralar da gözəldir. Azərbaycanın en güzel şəhərlərindən, en güzel rayonlarından biri bizim Laçınımızdır, Kəlbəcərimizdir. Bilirsən mi Kəlbəcərdə neler var? Bəli, neler var Kəlbəcərdə bilirsin mi? Qızıl yataqlar, isti sular. Çox güzel. Bak, bəli, qızıl yataqlar var, civ yataqlar var, o cümlədən isti suyumuz var. 1960-cı ilə qədər Çexoslovakiyada Karlov Vary suyu vardı. Karlov Vary suyu dünyada müalicəvi əhəmiyyətinə görə dünyada yeganə suyudur. Və 1970-ci ildən sonra tərkibini dəyişdi. Kəlbəcərdə olan isti su müalicəvi əhəmiyyətinə görə dünyada yeganə sudur. Və inşallah, arz edilir ki, sənlə bərabər gedək, inşallah orada gözəl bizim isti suyumuzdan çayarlıq qoysaq. Və orada olan qızıl yataqları, civ yataqları dünyada tayı bərabəri olmayan, yəni bizim sərvətlərimizdən biridir. İnşallah. Yaxşı, bəs Laçınımızda olmaq istəyərdin mi? Olmaq istəyərdim. Orada Azərbaycan gözəl yerlərinin biridir. Talih Bey Laçın haqqında gözəl şeylər yazıbdır, vətən haqqında gözəl şeylər yazıbdır, neçə kitab müəllifidir. İnşallah onun haqqında da inşallah danışalım deyərik. Bax, gözəl balamız. Bax, bu bizim Qarabağımızda, bizim döyüşlərimizdə, yəqin ki, bildiğim bizim döyüşən əsgərlərimiz oldu, komandirlərimiz oldu, onların içərisində qazi olanlar da oldu, şəhid olanlar da oldu. Şəhidlərin qarşısında burada mən Üsal Kəlbəcəri başlayıram. Və bütün qazilərimizə dərin təşəkkürümüzü bildirəm. Şəhidin anaların qarşısında da başlayıram. Bax, yaxşı, bizim nə deyə bilərsən, bax, o şəhidlərdən, milli qəhrəmanlardan kimlərin adlarını çəkə bilərsən? Polat Həşimov, Mübariz İbrahimov. Çox güzel. Bax, Polat Həşimov. Polat Həşimov, yəni zabitimiz olubdur, bizim general mayorumuz olubdur. Polat Həşimov bir daha göstərdi ki, Azərbaycanda təkcə əskərlər deyil, təkcə yəni, müddətdən artıq qulluqçular deyil, o cümlədə bizim zabitlərimiz də şəhid ola bilərlər. Və ən yüksək rütbəli məmurlarımızdan da şəhid ola bilərlər. Onlardan da biri bizim Polat Həşimovdur. Polat Həşimovla bərabər bizim başqa bir adını çəkdiyim milli qəhrəmanlardan var, müddətdən artıq qulluqçumuz olubdur. O cümlədən onun adı Mübariz İbrahimov Ağakərimovdur. Bəli, biz 4 gün, 5 gün ona qalaq Mübariz İbrahimovun günün evlərində olduq, gözəl çəkiliş yapardıq. Mübariz İbrahimov Azərbaycanın ən tanınmış milli qəhrəmanlarından biridir. Və ən ündə gedən milli qəhrəmanlarından biridir. Bəli, Mübariz İbrahimovla bərabər əsli Tərtər rayonundan olan Orucov vəzir var. Bax, Orucov vəzir əsli Tərtər rayonu Xoruzlu kəndindəndir və Azərbaycanın ən tanınmış milli qəhrəmanlarından biridir. Və o cümlədən Şükürov uşaqlar, əsli Kəlbəcər rayonundan olan, Səfərov Sərdar, əsli Kəlbəcər rayonundan olan, o cümlədən bax, sinəsinə qumbaranı bağlayıb erməni zehirli texnikasını məhv edən bizim milli qəhrəmanlarımız var. Deyə bilərsən mi, bu milli qəhrəmanlar hansılardır? Namiq Abdullayev, Etibar İsmailov. Çox gözəl, bəli. Namiq Abdullayev əsli Ağcabədər rayonunun Afşar kəndindəndir. Sinəsinə qumbaranı bağlayıb erməni zirəli texnikasını məhv edən Azərbaycanın milli qəhrəmanlarındandır. Etibar İsmailov əsli Ağcabədər rayonunun Hindar qəsəbəsindəndir. Sinəsinə qumbaranı bağlayıb erməni zirəli texnikasını məhv edən Azərbaycan milli qəhrəmanlarındandır. Çox gözəl, çox şad oldum. Yəqin ki, bu milli qəhrəmanların adlarını sənə evdə böyüklərini öyrədibdir, müəllimlərini öyrədibdir. Evdə böyük bacının adı nədir? İkay. İkay. Hansı universitetə hazırlaşır? Üçüncü qrup. Üçüncü qrup. Tarix müəllimi yoxsa jurnalist olmaq istəyir? Yox, İbtay müəllim. İbtay müəllim. Yəqin ki, öyrədibdir səni bunları, elə mi? Çox gözəl. Və inşallah arzu edirik ki, sən onların hər birinin adlarını biləsən. Bildiyiniz kimi bizim 230 nəfərə qədər bizim milli qəhrəmanlarımız var. Onların 18 nəfəri sağ olan milli qəhrəman idi. Onlardan bir nəfər də Həsənov Məhəmməd, Azərbaycanın milli qəhrəmanı, rəhmətə getdi, əsli Goranboranlı olan milli qəhrəmandır. Atakiyev İntiqam sağ olan milli qəhrəmandır. Abdullayev Maşallah sağ olan milli qəhrəmandır. Əliyev İtiram sağ olan milli qəhrəmandır. Yəni sağdılar həyatda, amma milli qəhrəman adlarını alıblar. Rövşən Əkbərov da milli qəhrəmandır. Bəli, inşallah biz də arzu edirik ki, sən də milli qəhrəman olmasa da vətənin üçün dəyərli vətəndaş olasın. Gələcəkdə inşallah hansı sənətin peşəyə sahib olmağına baxmayaraq, vətənimizin dəyərli vətəndaş olmağını sənə arzulayırıq. İnşallah uğurların bol olsun, nailiyyətlərin bol olsun, vətənimizin hər zaman başını üzərəsən. Amma mən istəyirəm çəkiliş vasitəsindən bizə söz verəsən. Nə söz verirsən? Bax, gələcəkdə neçə bal toplamağına söz verirsən, ali məktəbə qəbul olmağına nə qədər söz, necə söz verirsən bizə? De görüm.
Ne söz verirsen? Söz verirdim ki, çoklar toplayacağım. Valideynin başımıza tutacağım. Çok sağ ol. Biz de arzu ederiz ki, ha ne oldu olsun, her zaman atanın, ananın əziyyətini yerə vurmayasan, o cümlədən də bizə verdiyin sözü yerinə yetirəsən, müəllimlərin başını uzaya bilərsən. Mən istəyirəm valideynlər haqqında danışaq. Səni bax belə təlim tərbiyə eləyəm, səni böyüdüb bu həvasa çatdıran atan və anan haqqında danışaq. Atanın adı nədir? İlkin. İlkin bəy. İlkin bəy hansı sahədə çalışır? Sədərəkdir. Ticarətçidir. Çox gözəl. Ticarətlə məşğuldur, gecə gündüz əziyyət çəkir, çalışır, sizi böyüdüb bu həvasa çatdırır. Və ananın adı nədir? Ülviyə. Ülviyə xanım, Eldar xanım, deyil mi? Çox gözəl. Arzu edirik ki, anan da, atan da səndən fəxr edəsinlər. İnşallah. Uğurların bol olsun, nailiyyətlərin bol olsun, hər zaman vətənimizdən başını uca desən. Bundan da yüksək adlara layiq görəsən. Əli Abbaslı Seymuroğlu. Çağdaş təhsil redaksiyası olaraq bu günlərim Cəlilabad şəhər 8 saniyə tam orta məktəbin qabaqcı və nümunəvi şagirdi sizdəyik. Təbrik edirəm. Uğurlarım bol olsun, nailiyyətlərin bol olsun. Hər zaman vətənimizin başına uca eləsən. Bir çağdaş təhsil komandası olaraq bir müddət əvvəl siz məktəbi uzamışdır. Qabaqcı şagirdləri, əl açıları, şeir deyənləri, şeir yazan, idmançı kimi şagirdlərimizin adlarını götürmüşük. Onlardan bir də sənsən. Gələcəkdə inşallah hansı sənətin peşən sahibi olmaq istəyirsən? Yol polisi. Yol polisi olmasın. İnşallah arzu edirik ki, ən yüksək bal toplayasan, polis akademiyasına qəbul olasan və inşallah vətənimizin keşiyində olasan, qanun keşiyində olasan. Qanunları kimlərsə pozarsa, onları qanun çərçivəsində cəzalandırasınız. Bax, yaxşı, yol polisi olmaq arzusu səndə nə vaxtdan yarandı? Həmşə. Həmşə, kiçik yaşlarından yəni yarandı. Ola bilər qohumlarından, tanışlarından yol polislərinə var mı? Xeyr. Sadəcə olaraq yol polislərini görmüsən, istəmirsən ki, sən də yol polisi olasın. İnşallah. Arzu edirik ki, öz arzuna çatasan və müəllimlərin, valideynlərin başını uca edəsən. Məktəbimizdə ən çox sevdiyin müəllim hansı müəllimdir? Gülər müəllimə. Gülər müəllimə. Bizim bu çəkilişimiz vasitəsilə Gülər müəllimə nə deyə bilərsən? O çox sağ ol ki, mənə bizə təlim verib. Mən təşəkkür edirsəm onlara. Bəli. Biz də sənə təşəkkür edirik. O gün olsun ki, Ali Məktəbə qəbul ol, vətənimizin hər zaman başına uca edəsən. Bir daha təşəkkür edirik, salamlar olsun. Biz Çağdaş Təhsil Komandası olaraq Bakı şəhərindən gəlmişik. Bu günlərim Cəlilabad şəhər 8 sali tam orta məktəbindəyik və sizin sinifinizdən başlamışıq. Şagirdlərlə bağlı görüşlər edirik. Təbrik edirik. Uğurlar bol olsun övladlarınıza. Çox sağ olun, çox sağ olun. Mən istəyərdim, siz özü təqdim edəriz məlumə. Mən Şahbazova Gülər, 5-6 sinifinin sinif rəhbəriyəm, həm də riyaziyyat müəllimləriyəm. Çox gözəl. Bizim qoçaq balamız sizin adınızı dedi. Dedi, mənim yaxşı şagird kimi yetişməyəndə Gülər müəllimənin əziyyəti böyükdür. Mən istəyirəm ki, siz də bizim qoçaq balamız haqqında öz sözlərinizi deyəsiniz. Əli bala mənim ağıllı şagirdimdir. Həm o hərəkətləri ilə nümunəvidir, tərbiyəli şagirdimdir, həm də oxumağı ilə nümunəvi şagirdlərimizdən biridir. Təşəkkürlər, minnətdaram, çox sağ olun. İnşallah o gün olsun, ali məktəbə qəbul olsun. Biz də gələn inşallah gözəl çəkişlər edəyək. İnşallah, amin. Təşəkkürlər, minnətdaram, sağ olun. Sağ olun, sağ olun. Özü təqdim elə? Abbaslı Fidan Seymur qızı 8 tez sinifində oxuyur. Çox gözəl. Abbaslı? Abbaszadə. Fidan. Fidan. Kim qızı? Seymur qızı. Seymur qızı, çox gözəl. Cəlilabad şəhər 8 sali tam orta məktəbin qabaqcıl və nümunəvi şagirdi. Çox gözəl, bir daha sizi təbrik edirik, uğurlarınız bol olsun. Bugün qardaş bazı sizdən gözəl müsahibə götürdük. İnşallah o gün olsun, ali məktəbə qəbul olsun. Sağ olun. Sənin qabaqcı şagirdini yetişməyində ən çox hansı müəllimlərin əziyyəti böyükdür? Gülər müəllimə. Gülər müəllimə. Bizim bu çəkiliş vasitəsilə Gülər müəllimə nə deyə bilərsən? Çox sağ olsun ki, riyaziyyat dərsində mənə çox kömək edib. Biz də Gülər müəllimə təşəkkür edirik, minnətdarlığını bildiririk. O gün olsun ki, ali məktəbə qəbul onların başına uca eləsin. Bəli, çox gözəl qardaş bacı sizlərdən, sizin hər ikiniz. Demək, bizim Cəlilabad şəhər 8 nömrəli tam orta məktəbin qabaqcıl şagirdisiniz. Amma müəllimlərlə bərabər sizin yaxşı şagirdiniz keçməyin. Ən çox əziyyəti olan kimlərdir? Valideynlərdir.
atadır, anadır, nənədir, babadır, onların hər birini öz adınızdan dərin, təşəkkür edirik, sağ ol deyirik. O gün olsun ki, alim məktəbə qəbul olasınız, vətənimizin başınızı edəsiniz. İstəyəlim atanız haqqında danışaq. Atanızın adı nədir? Seymur bəy. Seymur bəy hansı sahədə çalışır? Ticarətçidir. Bəli. Çox gözəl. Gecə gündüz əziyyət çəkir, gün yuxusuz qalır, sizin yaxşı təhsil almanız üçün, yaxşı vətəndaş kimi yetişməniz üçün əlindən gələni əsirgəmir. Ona görə atanıza öz adımızdan dərin təşəkkür edirik. O cümlədən ananızın adı nədir? Samirə. Samirə xanım, Evdar xanım deyəkdim ki. Bəli. Sizin ən yaxşı təlim, tərbiyə olmanız üçün, yaxşı vətəndaş kimi yetişməniz üçün, əlindən gələni əsirgəmədiyi üçün Samirə xanıma da dərin təşəkkür edirik. Çağdaş təhsil komandası olaraq sizin kimi şagirdlərin uğur və nailiyyətlərini hər zaman işıqlandırmaq bizim borcumuzdur. Uğurlarınız bol olsun, nailiyyətləriniz bol olsun, hər zaman vətənimizin başına uz edəsiniz. Təşəkkür edirəm.